Dəyərli izləyicilərimiz, qiyməti əvvəlcədən qeyd edəcəm. Az büdcəsi olub, ailə tərkibi geniş olan alıcılar üçün mükəmməl bir təklif. 4 otaq 67 min manata kupçalı. Gəlin sizlərə evimizin ümumi proyektini izah edim. Bura evin qonaq otağıdır. Gəlin sizlərə koridordan, həyətyanı sahədən otaqları göstərim. Tam hazır şəkildə əla təmirli, çox gözəl bir evimiz satılır. Qiyməti 67 min manatdır. Satışda olan çox gözəl və təmirli ən ucuz 4 otaqlı evdir. Həyətyanı sahəsi də baxın belədir. Rahat həyətə avtomobil daxil ola bilir. Yerdən kürsülüdür. Kupçası var, sayğacıları qoyulub, qaz, su, işıq, kanalizasiya hamısı var. Küçəsi də baxın belə gözəl bir enli küçəsi var. Ünvan olaraq Masazır qəsəbəsində 6 saylı məktəbin yaxınlığı 569 nömrəli marşrut dayanacağından 300-400 metrlik məsafədə yerləşir. Bu ərazidə olan ən ucuz təklif olunan, həyətinə avtomobil daxil ola bilən 4 otaqlı evlərdən biridir. Paket damdır. Hörmətli izləyicilərimiz, bir daha da qeyd edirəm. 67 min manata 4 otaq. Yəni özünüz də bilirsiniz ki, bu qiymətə belə bir 4 otaq çətin məsələdir. Otaqlar dəhliz vasitəsilə paylanılır, evin damına çıxış var. Hazır köç yaşa vəziyyətdə olan bir evdir ki, yəni hazır mətbəx mebeli ilə təchiz olunub, sadəcə olaraq kombisi yoxdur. Alan adam gəlib kombisini quraşdıracaq. Təbii ki, qiymətdən endirim olacaq, razılaşma olacaq ki, kombini alıb quraşdıra biləsiniz. Evin təmiri zamanı açıq tonlu təmir materiallarından istifadə olunub və bu da təbii ki, evə xüsusi gözəllik və genişlik qatır. Müsbət auralı, işıqlı, fərah bir evdir. Hamamın aksesuarlarına kimi tam təchizatdır. Diqqətlə baxın dəyərli izləyicilərimiz, tam ətraflı şəkildə sizlərə dolğun, izahlı şəkildə videosunu təqdim edirəm. Bura evimizin növbəti yataq otağıdır. Otaqların genişliyi çox yaxşıdır, normaldır. Dam hissəsinə çıxış var. Bura evin böyük yataq otağıdır. Baxın, belə bir böyük bir yataq otağı var. Və o digər yataq otağını sizlərə təqdim edim. O digər yataq otağı isə qonaq otağının baş hissəsindədir. Bura evin qonaq otağıdır. Videonun əvvəlindən qeyd etdiyim kimi. Belə bir gözəl qonaq otağı var. Və qonaq otağının baş hissəsində yerləşir yataq otağı. Burada yataq otağıdır. Belə bir yataq otağı. Dəyərli izləyicilərimiz, İstəsəz əgər 3 otaq kimi də edə bilərsiniz. Baxın, buranı ara kəsməni böyüdüb, arko kimi böyük bir qonaq otağı və yaxud da ki, yəni bir daha da qeyd etdiyim kimi ailə tərkibiniz genişdirsə, buranı 4 otaq kimi də istifadə edə bilərsiniz. Buyurub, dolğun məlumat üçün yenə də zəng vurub maraqlana bilərsiniz.